Peki, Vlad, böyütmək yəqin ki, çətindir. Çox çətindir, amma artıq o məni başa düşür. Həyatımızın çox rahat bir dönəminə gəlmişik. Birbirimizi başa düşürük. Artıq mənim dostum da onun da həyatda bir hədəfləri var, bir məqsədi var. Həm dillə çox maraqlanır. İngilis, fransız dili və rus dilində oxuyur. Və eyni zamanda vokal dərsləri alır. O da peşəkar vokalla. O musiqini çox sevir. Çox sevir və İndi pandemiyaya görə beynəlxalq müsabiqələr hələ ki yoxdur, amma pandemiya bitdikdən sonra bir çox dövlət tədbirlərinə və beynəlxalq müsabiqələrə dəvət almışdı. Davam edəcək inşallah. Atası ilə görüşür. Görüşmür. Görüşmür. Görüşmür illərdir. Öz istəmir. Artıq öz istəmir. Əvvəl siz icazə vermişsiniz. Yox, icazə vermişdən ki, elə bir alındı ki, görüşmədilər. Biraz o tərəfdən də soyuqluq olurdu. Atası da görüşmürdü. Hə, bir müddət də mən istəmədim. Yəni, belə alındı ki, indi ümumiyyətlə uşaq artıq öz istəmir. Yəni, unudub deyək. 14 yaş olacaq. Artıq bu zamandan sonra istəmir. Gözünü açıb ana, ata olaraq sizi görübdə.